Bir sıra vətəndaş cəmiyyəti nümayəndələri Demokratiya Yardım Fondu yaradıb. Təşkilatçılar fondun yaranmasının səbəbinin ölkədə baş verəcək olan etiraz aksiyalarında cərimələnəcək etirazçıların bu cərimələrini ödəməyə köməklik göstərməsi olduğunu deyiblər. Bundan başqa hazırda Azərbaycan regionlarında xüsusi maraqla izlənilən və insanlar üçün həqiqi informasiya kanalı olan Azərbaycan Saatı proqramının fəaliyyətini dayandırma təhlükəsi olması da səbəblərdən biri kimi göstərilib. Bu problemləri nəzərə alan vətəndaş cəmiyyəti nümayəndələri Demokratiya Yardım Fondu yaradaraq bu vasitə ilə davamlı yayına toplama kampaniyasına başlayacaq. Toplanılan yanələrin şəffaflığının təmin olunması üçün müəyyən müddətdən bir ictimaiyyət açıqlamalar, hesabatlar veriləcək. Getdi, söhbət məndən getmir, amma bir çox insan var ki, onlar küçəyə çıxa bilmirlər, etiraz edə bilmirlər, amma onların da iştirak etmək istəyi var. Və çox sağ olun ki, bu imkanı onlara yaradırsınız ki, onlar heç olmasa bu şəkildə dəstək olsunlar. Çünki çoxlu sayda adam müraciət edir, biz nə edək, soruşur. Azərbaycan hökuməti, Azərbaycan hakimiyyəti hal-hazırda demək olar ki, bəlkə də 2020-ci ilin, 2025-ci ilin pulunu xərcləyir. 2010-cu ilin pulunu, 2013-cü ilin pulunu bir 3 il, 5 il bundan əvvəl xərcləyib qarabdır. Yəni, mən demək istəyirəm ki, bugün Azərbaycanda böyük gəlirlər, neft pulları, xərclənən vəsaitlər, mənimsənilən, oğurlanan büdcə vəsaitləri hamısı sizin vəsaitlərdir.